Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Düşmən təxribatının karşısını alarken şehit olanlardan biri Akstafa rayonundandır. Oxu24.com'un məlumatına görə Laçın istiqamətində düşmənin təxribatı nəticəsində şəhid olan hərbiçilərimizdən biri Akstafa rayon Xətai kəndi sakini 1994-cü il təvəllüdlü Həsənov Elşad Qabiloğludur. O, müddətdən artıq həqiqi hərbi xidmətdə olan hərbi qulluqçu olub. Qeyd edək ki, Elşad Həsənov bir neçə ay öncə ailə həyatı qurub. Allah rəhmət eləsin.